Elə bu müxəmməz Mirzə Bayramovun ruhunun, onun o gözəlliklə, sənətin təravətinlə bağlı ruhunun əyanı ifadəsi olmuş oldu. Ayşda sizə təşəkkür edirəm. Gəldiniz bugün böyük bir ustadı, Mirzə Bayramovu xatırladınız və bizim tamaşaçılarımız, dinləyicilərimiz də gördü ki, hansı böyüklükdə bir sənətkar sizin sələfiniz olub. Mənim şəxsən borcumdur. Bir indi yox, hər məşə Aşıq Mirzədən, Aşıq Əsəddən, Ələsərdən, Aşıqının söz düşəndə iki nəfərdə olsa onlar haqqında mən nə soruşanda onlara canlı dillə çatdırıram, xəbər belə cavab verirəm ki, qoy onlara əmin olsun. Mən də minnətdarlığımı bildirirəm. Birinci, mən dəvət elədiyinizə görə, belə bir böyük ustadın verişinə mən dəvət elədiyinizə görə özümü xoşbəxt sayıram.